Gəldi bizim yeni dizinin yeni bölümü. Uşaqlar, salamlayıram hər bir kəsi. Tez buradan bir dənə silah götürək. Uşaqlar, tez bazar kanala abunə olun, videonu da bəyənin, rəy də yazın. Şey, maraqlı oyun keçəcək. Deməli, petuxlar hardadır ola? Buradan tez silah zadlı tutsa götürüm. Qəhbəxana çıxıb ey ala. Aha önümdə. Gəl hə bura. Duruş baş. Tez bitirək bunu. O birilər hardadır? Çöldən səs gəlir. Sol, sağda aha. Gəl hə bura. Xiyarım. Uşaqlar 60 FPS oynamaq çətin deyil. Xahiş edirəm də dəstək olun. Bizdə bilirsiniz də biraz daha çox oyundan çox əyləncəyə önəm verilir. Gəl bura petux qasma. Siktir. Bizə uşaqlar biz də əyləncəyə önəm verilir. Əsas bizdə əyləncədir. Yəni oyun oynamaq çox da əhəmiyyət kəsb eləmir bizim videoya baxırsansa. Yəni məndə vəziyyət odur ki, adamları əyləndirməyə əyləşirəm, yəni ona çalışıram. Bu idi. O Gizdullahla 16 nəfər var. Bu adamlar hardadır? Hələ M4-ü götürəcəm. Sol altdan ayaq səs gəlir. Düşəcəm ora. Düşəcəm. Mən tez buradan. Aa, üstə, üst qatda. Peysər aşağı düşdü. Mən gəlirəm götü dağıtmağa. Aha, bu bir. Dost da var amma bunun yuxarıdadır. Dost da var. Ya bura petux. A, peysər hardan vurursan? Ay, çöldən də vurur. Ay, sikim sənin oğlanlığı dayan. Dayan, bunlara bir dənə sikim gələcəm sənə. Bayğını çəkməliyəm, bayğını çəkməliyəm. Tez bu kiti dönüm. Gəl hə bura, qanma. Hara qaçırsan? Bu yəqin çöldəyi bulan adamıdır. Yaman supportladı bunları. Yəni, hardadır bu? Göstərin də ala, göt yığını. Sağda görmüşəm mən, o çıxdı yuxarı. Qabağa gedim bir dənə tez. A, peysər. Vuranmadım. Gözləyəcəm burada biraz görüm hardadır. Göstərin də ala. Göstərin. Ay sənin oğlanlığı sikim hə mən. Peysərin balası. Göt belədir, elə də əlini alır. Sikim qandon ağzı bu. Gözlə gəlirəm ora. Piyada gəldim bir təhər çatdım bura. Qabağımda. Önümdədir, önümdədir. Dur bunu. Finişdə. Bu ortağın açıbdır. Ortağın bu açıb. Groza ilə vurur. Bura bit. Tez buradan AK-ni zad götürüm. Oynayım. Bunların götünü dağıdacam. O göt verən var. Hara getdi o? Əlinə qandon abi üstümə gəlmişdi. Allah elə bir valiks adam buna. Kuşlar beni də alın. Kuşlar. Hardasınız kuşlar? Bələt. Adama həsrətəm. Sol atladılar. Aha. Gözlə. Ay bilət. Canını çox aldım amma onun. Bir dənə headshot gəzsəydi bayılmışdı, amma nəysə də. Oy bilə, mən hardan gəldim, çıxdım bura, bir dənə peplo vur. Nə sikdirirəm burada, bit görüm sən. Bitirə də bilmədi heç. Gedək qabağa görə nə var, nə yox. Oy bilə, qəhbə. O yuxarı, bayaq mən vuran idi bu. Bayaq mən vuran idi. Onun yuxarı çıxıb orada, onu vurdular onu. Göt verən. Gəlirəm, ey gəlirəm, gözləyin. Çox götlər dağılacaq. Həzi buradadır, ey uşaqlar, həzi buradadır. Uşaqlar, kanala abunə olun. Girin videolarınızda da bəyən zad atın, yorum atın ki, şey olsun da, keşfətə düşün. Soldadır. Onu bitirək tez. Hara tullanıram, mənim də barmağım. Göstər də, petok qorxursan. Göstər də. Oy sənin urvatı üstüm. Ola, yaman vurdu səni. Kiti dönüm mən. Ola, peysər nə pis vurdu da. Amma onu minəcəm. Bunu basım. Bunu basım, sən minəcəm gözlə. Sola keçməyə çalışır o. Sola keçməyə çalışır vurmaqdan. Amma gəlirəm. Gəlirəm, daram dur. Ora bir dənə görəsən şey atım ala, bomba. Atacam. Şimdi gözlə. Ölməsəz mən götəm. Ölməsəz mən götüm. Allah ikisi də. Ha, deyirəm də oğlan oynayır da bu poxu. Həci buradadır uşaqlar. Həci. Uşaqlar Ceza qoydum. Grozana M249 götürdüm. Groza normaldır da. Bunu da bayaq var idi. Gəldim götürdüm onu. Qabaqda adam var maşın gəldi. Ay götün balası düş də. Nəysə M249 var. M249 da ürəkdir də. Sevirəm da bu silahı mən. Düş, düş, düş. Mırtdaşacam oyuna. Mırtdaşacam. Gəl bura görüm duduşum. Hardasan? Gəl bir dənə tut da. Aman. La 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 la. Oy bulla, yaman vurdu sana. Ürəyim. Can. Gözlə indi sənə bir dənə ox atacam mən. Səni dirildəcəm. Sonunu bilirəm amma uşaqlar, yenə də dirildəcəm da bunu. Biraz mırtdaşacam düzdür. Birinciyi vuracam. Sonra amma dəyməyəcəm, vurmayacam ona. 2 dənə oxum var, ona görə birinci bir dənə məzələnəcəm, görüm nə olur. Bir mərmi atacam bir. Oo, ölərəm, ölərəm. Atım, o məzələnməyəcəm. Yerində döyün, güclü. Oxu heyf eləyəsən. Ömer'i kandırmaq kolaydı. Ömer safdı. Gözlə deyəsən vurmayacaq. Vurmursan? Oğlansan ki sən. Oğlan. Ya, nəsə yaman fırlanır. Silahı da əlindən qoymur. Nəsə qorxuram mən bundan uşaqlar. Bu Petuxda elə bil nəyisə var, hə, vuracaq elə bil. Güvənmirəm. Dayanacam eləyən. Bir dənə emoji də eləyək buna. Peysər vurar ya, dayan. Yox, yox, vurmur, vurmur. Can. Yatdı. Bot deyə uşaqlar, təzə başlayıb yəqin oyuna. Zor deyə, zor uşaq. Sən nə göt verən uşaqsan, hə? Mən sənə özüm dəymədim, ya. Peysər imişsən, galasan. Nəysə, uşaqlar, kanala abunə olun. Videonu da bəyənin, rəy də yazın. Sonraki videoda görüşərik. Həftədə onsuz ki bir dənə uzun video atıram. Öpürəm sizləri.